kino teatrımızıydı bura. Bizim kino teatr. Kino teatrın içindeydi hayatıydı. Bura kino teatrdı. Kino teatrın hayatı. Kino teatrın hayatı. Bura Şamo'nun videosuydu. Rəhmətli Marisat video işlədirdi oradı. Girəm içəri. Bura videomuz idi. Video salonuydu. Bu da videonun o yüzüdür. Kino teatrdan çıxdım, ağız aşağı gedirəm. Bura kimin evidirsə yadımdan çıxıbdı. Kino teatrın alt tərəfindən döngədi, dönürəm belə. Burada da yaşayış var edilmiş, uçurduk var, kross antenalar zatlar durur. Bu evdə kimin evdisi yadımdan çıxıbdır. Burada yaşayış var imiş, yandırıb uçurduk var. Lobya imiş imişlər.